Prezidentin son 2 ildə start verdiyi kadro islahatının müsbət nəticələri ölkədə və dünyada əks-səda bulur. Rüşvətxor və korrupsioner icra batçılarının, nazir müavinlərinin, başqa kateqoriyadan olan digər vəzifəli şəxslərin həbs olunması Nazirlərin vəzifədən kənara çəkarılması Azərbaycanda sağlam və işgüzar mühitin formalaşacağına ümid yaradır. Azərbaycanda gedən inqilabi dəyişikliklərin ölkə prezidenti tərəfindən uğurla həyata keçirilməsi dostları sevindirir, düşmənləri isə məyus edir. COVID-19 pandemiyasının ölkədə və dünyada yaratdığı dərin gözdərin hökm sürdüyü, Erməni təcavüzünün cəhhəb bölgəsində gərginlik yaratdığı indiki məqamda ölkə prezidenti İlham Əliyev problemlərə baxmayaraq rüşvət Korrupsiya və korrupsioner məmurlara qarşı mübarizəni əzmlə davam etdirir. Xüsusilə dövlət şirkətləri olan Azalda, Net şirkətində, Azərsu, Azərışığı, Azərqaz və Azərbaycan Dəmir Yolları açıq səhmdar cəmiyyətində baş verən iqtisadi sabotaj və böhran barədə ölkə prezidenti sərt tənqidi fikir söyləyib. Dəvət şirkətlərdə təftiş aparılması Baş nazir Əli Əsədova və iqtisadiyyat naziri müvəqqəti Cabarova təhsilir. Ölkə prezidenti çox xatlı olaraq adları çəkilən dövlət şirkətlərinin dövlətə heç bir fayda vermədiyini əksinə dövlətdən milyardlarla pul aldığını, xarici banklardan dövlət zəmanəti ilə kreditlər götürdüklərini və həmin şirkət rəhbərlərinin bu pulların geri qaytarılması barədə düşünmədiklərini ciddi tənqid edir. Adı çəkilən dövlət şirkəti rəhbərlərinin uğurladıqları var demək farədə Xarici mətbuatda, sosial mediada və ölkə mətbuatında hər gün silsilə yazların dərc olunması təsadüfi deyil. Dövlətə məxsus olan şirkət rəhbərlərinin ailə üzvlərinin və onların müavinlərinin, digər işçilərin xarici və ölkə daxilində milyonlarla vəsaitə malik çoxsaylı şirkətləri, küllü miqdar da varıdatları, liyinlaları barədə ciddi faktlar mövcuddur. Həmin vəzifəli şəxslərin övladlarının xarici də böyük mülk, çoxsaylı mənzil və dağalığı mamark avtomobillərinə sahib olmaları barədə internetdə gedən silsilə materiallar dövlət pulunun necə dağıdılması haqqında ictimaiyyətə aydın təsəvvür yaradır. Azal şirkətinin rəhbəri Cihangir Əsgərləvinin həyat yoldaşının və qızlarının məxsus şirkətlərində, xüsusən İngiltərə, Türkiyə və da dünyanın digər ölkələrində olan çoxsaylı şirkətlərin hesabında olan milyardlarla pulun Məhs Azərbaycan dövlətindən oğurlanmasına heç kimdə şübhə yaranmır. Dövlət Net şirkətinin rəhbəri Rövnəq Abdullayevin xaricdə və ölkə daxilində olan çoxsaylı özəl şirkətləri, villaları və tükenməz var dövləti barədə xarici və ölkə mətbuatında gedən silsilə yazılarla tanış olduqca insan heyrətə gəlir. Rövnəq Abdullayevin oğlunun 2 milyon dollarlı saatının oğurlanması barədə xarici mediada dərc olunmuş yazı xalqın yaddaşında bir dəfəlik hadisə kimi olur. Azərbaycan Dəmir Yolları açıq səhmdar cəmiyyətinin sədri Rəbild Qurbanovun və Azərsu Açıq Səhmdar Cəmiyyətinin sədri Qotmaz Hüseynovun da özlərinə, ailə üzvlərinə, ətrafına məxsus olan var dövlətin Dövlətdən mənimsərilmiş pulun miqdarı Azal Şəfi Cəhangir Əskərovun və Dövlət Neft Şirkətinin rəhbəri Rəhimət Abdullayevin özü, ailə üzvləri və yaxın ətrafı tərəfindən mənimsəndən pulun həcmi qədər çox olmasa da, heç az da deyil. Xatırladaq ki, adlarını yuxarıda çəkdiyimiz dövlət şirkətinin rəhbərləri hökumətin keçirdiyi video müşavirədə ölkə prezidenti tərəfindən ciddi tənqid edilib və şirkət rəhbərlərinin fəaliyyətində dövlət pulunun mələmsəlləminə şübhələr yarandığına görə şirkətlərin fəaliyyətinin yoxlanılması barədə göstərişdir. Xalq ölkə prezidentinin qəbul etdiyi bu qərarı ruh yüksəkliyi ilə qarşılayır. Şirkət rəhbərlərinin dövlət əmlakinə dadıldıqları və mələmsəllikləri müəyyən olunacağı halda onlara ağır cəza veriləcəyinə ümid bəsləyir.